Salam 13 TV-nin kanalının əməkdaşları, hər vaxtınız xeyir olsun. Mən Biləsvar sakini Ələsgərov Rəhimə Əbülfəz qızıdır. Mənim yoldaşım haqqında sizə müraciət eləmək istəyirəm, danışmaq istəyirəm. Mənim yoldaşım Zakir Ələsgərov. Ələsgərov Zakir Qadiroğlu 92-ci, 94-cü il müharibə bölgəsində iştirak edib. Onun birinci komandir özünün deməklə Qasımov olub, soyadını deyir. Ondan sonra Elnur Mamedov olub, Məmmədov Tərtər rayonu olub. Ondan sonra da 702 sayılı da özünün deməklə yoldaşımı, yəni ki, şair Ramaldanov olub komandiri. Mənim yol deməyim məqsədim odur ki, yoldaşım o bölgələrdə iştirak edib. Ondan sonra Plamot atıb, ondan sonra neyit çıxardıb, ondan sonra tank səsindən, o gürültünün səsindən, nə isə də özünün həkimlərinin hamısının deməklə onun travmalı, beyin genişlənmə damarı olub, damar genişlənməsi olub, ondan sonra xəstə əsəb olub, ondan sonra fizik işini itirib, sağlamlığını itirib, iynə dərmanlarla qalır, 12-15 gündən bir ona iynə vurulur. Veteranlıq verilməyib ona, qospitaldə yatmayıb. Qospitaldə yatmadığına görə mən də özüm də bağışlayın, izr istəyirəm. 2008-ci ildə onunla həyat qurmuşam. 2 dənə az yaşda qızlarımız var. Qızımın biri 7 yaşında, biri 10 yaşı tamamdır. Ondan sonra mənim yoldaşım xəstə adamdır, əsəbləşir hər yerə. Deməli, haqqısabdır. Yəni, başından olub. Demək olar ki, insanın əyağı qolundan olsun, əyağından da olsa insana Allah Taala ya heç pis bəndənin əlindən başdan eləməsin. Başında damar genişlənməsi, o iynələrlə o sakit olur. Dəfələrlə də özüm həyatda qursam, qorxu içində həyatımı yaşamışam. İndiyə qədər, yəni qısa söz deyirəm ki, mən nə çəkirəm onu anlat bilim. Mən bir dənə müraciətim odur ki, şair Ramadanovun, Ramaldanov, onun sujetin birində gedəndə xəbərlər, o tez dedi ki, bu mənim komandirim olub, 702 sayılı da Füzuli rayonunda. Mən harada müraciət eləmişəm, kağız tələb edirlər, sizə qurban olum, yatmayıb, komandiri gəri onu yatızdırıydı, yatızdırmayıb, ondan sonra yatızdırmayıb, bəs indi o cansız kağız, canlı insandan üstündür. Bu canlı insan gedib canın düzdür. Hamımızın borcudur, vətəndaş borcumuzdur. Şəxsən mənim də borcumdur o Qarabağda iştirak eləməyə. Sağ olsun cənab prezidentimiz İlham Əliyev. Ona məktub yazdım. O da Müdafiə Nazirliyinə göndərmişdi. Onlar da məndən kağız tələb eləyir. Məndə kağız yoxdur, qospitaldə yatmayıb, ölmə çarə yoxdur, xaiş eləyirəm. Mənim müraciətim şair Ramaldanova, onun komandiri olur, əsgəri, öz əsgəri, Ələsgərov Zakir Qadiroğluna əl uzatmağını xaiş eləyirəm, köməklik eləsin, veteranlığım versin. Onun bıçımısa ikinci qrupda şorsulu kağızı ilə ona pensiya düzəldiblər. Şorsulu da xəstəxanasından müalicə alınıb. 27 ildir o sağlamlığını itirib. 27 ildir ki, nə veterandır, nə əlildir, Qarabağ əlildir. Əlildir xəstəxana şorsulu kağızı ilə düzəldiblər. 160 manat pul alır, özü də əsəbləşirsə. Bu dəqiqə mən indi onu otuzdurmuşdum, dedim özüm müraciət elə. Oturdu, biraz oyana belə qaçdı, dedi, nə istəyirsən, qışqırdı, sözünüzü uşaqlar da qorxdu, ata, niyə belə eləyirsən, inanmırsınızsa, sizə qurban olum, lab çəkiliş də olsa, lab gəlin yoxlayın da görün, kimdən də soruşsunuz, yaxşı o iştirak eləyib, neçəsi də ona deyir ki, müharibə bölgəsində bilirsən, bu necə bir ləmoddur, nədir, deyə bilmirəm, üzr istəyirəm, o çinində atan ondan atab. Özü də ki, indi mənim yoldaşımı yolla keçən o qədər adamlar onu axmaq yerinə qoyurlar, səfi kimi tanıyırlar. Çünki o gah belə danışır, gah belə danışır, öz-özünə danışır, öz-özünə gülür. Baş drama alıb da bu. Çoxmasa bir xaiş eləm, iştirakçı kimi olub orada. Orada iştirak eləyib, kağız da olmasa, əsas odur ki, o Qarabağda olub.
bu Qarabağda olub iştirak eləyib. Xahiş edirəm veteranlığına görə, pensiya işinə görə, əlinizdən nə gəlirsə bu iki dənə qıza köməklik eləyin.